Qaxda Kənd Təsərrüfatı Naziri İnam Kərimovun iştirakı ilə Barama 2022 Respublika Müşavirəsi keçirilib. Nazir bu il barama mövsümünə hazırlıq və qarşıda duran vəzifələr barədə fermerləri məlumatlandırıb. İnam Kərimov bildirib ki, bu il fermerlərə dəstək tədbirlərinin artırılması üçün artıq hər kilogram baramaya verilən 5 manat subsidiya 6 manata qaldırılıb. Azəripək tərəfindən baramanın hər kilogramına verilən 4 manat artırılaraq 5 manata çatdırılıb. Biz fermerlərimizə 4 manat əvəzindən 5 manat ödəyirik. Beləliklə, artıq bu ildən etibarən fermerlərimizə ödəniləcək 9 manat subsidiya artıq 11 manat olacaqdır. Bildirilib ki, Kənd Təsərrüfatı Nazirliyi olaraq bu il Azərbaycana 11.300 qutu tut ipək qurdu gətiriləcək. Kənd Təsərrüfatı Nazirliyi olaraq cari mövsümdə 11.300 qutu tut ipək qurdunun tədarik olunması, eyni zamanda aprel ayının ikinci 10 günlüyündə inkubasiya olunaraq, aprel ayının sonunda, eyni zamanda may ayının əvvəllərində Respublikanın 40 rayonunda baramaçılıqla məşğul olan kümçülərə əvəzsiz sürətdə paylanması nəzərdə tutulubdur. Müzakirələrin sonunda bu formatda görüşlərin davam ediləcəyi, qaldırılan məsələlərin həlli istiqamətində görülən işlər barədə fermerlərin məlumatlandırılacağı bildirilib.